Ulu Qoşqarın nəğmələri Daşkəsən ədəbi antologiyasından. Asəf Qaya. Ana. Anam sarı telə. Ana. Bu müqəddəs sözü eşidəndə mən gözlərim önündə bir heykəl durur. Bu heykəl yonulub ilk məhəbbətdən göylərdən ucadır. Dağlardan məğrur. Ana, kim layiq görülür bu böyük ada, onun qarşısında diz çökürəm mən. Bundan şərəfli ad varmı dünyada? Öyrənmək istərəm mən aqillərdən. Ana, insana hamıdan mehriban olur. Onun acı sözü şəkərdir mənə. Övlad həsrətindən gül təkis olur. Sevgisin, ümidin üzməyir yenə. Ana, nə böyük məna var xoş gülüşündə. Sənin öydünlə ucalırıq biz. Çətinə düşəndə, dara düşəndə, yenə də anadan güc alırıq biz. Ana, oğlu olanda kəstirər qurban, bu eldə, obada izim qalacaq. Ana qız doğanda sevinər yaman, qızım da bir zaman ana olacaq. Ana, dünyanı qoruyar onun duhası, baldan dadlı olar quru çörəyi, ən şirin nəğmədir ana laylası, yanan bir məşəldir ana ürəyi. Ana, istəməz heç zaman axsın nahaq qan, onun hər kəlməsi şəkərdir, duzdur, ana yolumuza işıq, nur saçan, əbədi günəşdir, parlaq ulduzdur. Ana, bu adla bağlıdır qeyrət, ləyaqət, qoy ana sözünə düşməsin kölgə, vətənə sədaqət, xalqı məhəbbət, anamın südü ilə əmmişəm birgə. Ana, cənnət ayağının altında sənin, demək yaşadırsan cənnəti bizə, illər cığırıdır saçında dənin, bu cığır yol açır ürəyimizə. Ana, bu ulu dünyanın müdrik hakimi, sənə can demişəm, deyəcəyəm də, bütün anaları öz anam kimi sevirəm, sevmişəm, sevəcəyəm də. Daşkəsən, 29 mart 1989-cu il.